Herkese salamlıyorum. Bugünkü videoda biz sizlerle beraber dünen Facebook'ta bir gencin mene yazdığı ve ben eminim ki on binlerle Azerbaycan'da aynı durumda, aynı şartlarda olan gençlerimizi maraqlandıran bir sualın cevabını vereceğiz. Ben sualı olduğu kimi yazmışam ve necə varsa, necə mənə verilibsə elə də oxuyuram. Fəxri müəllim, ayda 350 manat maaşa Əhmədlidə marketdə 8-dən səhər 8-dən axşam 8-ə qədər rejimi ilə işləyən, Binəqədidə yaşayan, leş kimi yorğun qayıdan bir gənc özünü hansı enerji, pul, vaxt ilə inkişaf etdirə bilər? Yəni sual budur. İstənilən suala texniki və təfərrüatlı cavabları vermədən öncə bəzi fundamental ana məsələlər üzərində və dəyərlər üzərində qarşı tərəflə anlaşmaq lazımdır. Və ilk öncə bəzi bununla əlaqəli vacib mühim məqamlara aydınlıq gətirmək istəyirəm. Məqam birinci məqam budur ki, bizim bəzən yaşımızdan, statusumuzdan, maddi imkanlarımızdan və vəzifəmizdən asılı olmadan qarşımıza elə faktlar gəlir ki, elə vəziyyətlər yaranır ki, o vəziyyətlər beton kimidir, beton bir divar kimidir. Biz onu dəyişdirə bilmirik, biz o vəziyyətə, o fakta təsir edə bilmirik, biz onun geri dönüşümünü eləyə bilmirik. Bu birinci məqamdır. İkinci məqam budur ki, əgər biz qarşımızda olan durumu və içində olduğumuz şərtləri dəyişdirə bilmiriksə, biz bəzi mövzularda özümüz şəxsən qısa müddətli qurbanlar verərək uzun müddətli məqsədlərimizə çata bilirik. Bu ikinci məqamdır. Və üçüncü məqam da budur ki, əgər mənim 24 yaşım var və mənim heç bir yerdən kömək və ya dəstək gözləmək kimi bir şansım, variantım və alternativim yoxdursa, mənim qarşımda olduqca sadə, olduqca demokratik bir seçim var. Mən mövcud şərait içərisində qovrularaq, onu dəyişdirmədən, yorulmağa davam edərək şikayət edə bilərəm. Amma mən vəziyyəti ələ alıb, durumu cilovlayıb, bəzi mövzularda doğru, qısa müddətli addımlar ataraq mən uzun müddətli məqsədlərimə çata bilərəm. İndi gəlin bizim qarşımızda olan vəziyyəti düşünək. Bir gənc var qarşımızda, 24 yaşı var, Binəqədidə yaşayır, hər gün Əhmədliyə işə gedir və axşam da Binəqədiyə geri dönür. Bu gəncimizin qarşılaşdığı durum budur, ya içində yaşadığı şərait budur. Bu adamın 24 yaşlı bu gəncin qarşısında faktlar var və bu onun dəyişdirməsi bugün mümkün görünməyən, amma gələcəkdə onun həyat keyfiyyətini və peşəkar həyatına birbaşa müsbət mənada təsir edəcək faktlar var. Birinci fakt budur ki, bu gəncimiz xarici dil bilmir, bilmək vacibdir. İkinci fakt budur ki, bu gəncimizin ali təhsili yoxdur, ya da təhsili var, yəni diplomu var, amma biznes üçün, iş həyatı üçün faydalı bir verəcək bir biliyi yoxdur. Üçüncü məqam budur ki, fakt budur ki, bizim gəncimizin heç bir yerdən dəstək və kömək gözləyəcək bir yerləri yoxdur. Dayısı yoxdur, əmisi yoxdur, güvəndiyi bir ailə dostu yoxdur yaşlı. Maddi imkanları məhduddur, cəmi 350 manat maaş alır və o maaş çərçivəsində nələrsə gələcək üçün etməlidir. Sıçrayış edə bilmir həyatında yuxarıda qeyd etdiyim, daha öncə qeyd etdiyim məqamlara görə və zaman və enerji sıxıntısı var. Çünki 12 saatin işdə keçirdir, 2 saatin yolda. Onun istirahat etməsinə və özünü toparlamasına cəmi 10 saati qalır. Bəzi ev işlərini görməlidir. Məsələ budur. Qarşılaşdığı mövzu budur. Durum budur. Bizim gəncimizin əldə etməsi gərəkən iki mühim məqam var bu vəziyyətdə. Bu vəziyyətdən, bu qapalı dairədən çıxmaq üçün bilik toplamalıdır, xarici dil öyrənməlidir. Bu qədər sadə hər şey. İndi gəlin texniki məsələlərə baxaq. Biz bizim gəncimizin qarşısında olan faktlardan danışdıq. Biz gəncimizlə əlaqədar həyatda olan, bütün hər birimizin həyatımızda olan fundamental bəzi
məqamlar haqda danışdıq, 3 ana məqamı qeyd elədik. İndi isə gəlin düşünək, bizim gəncimiz bu mövcud şəraitdə gələcək 5 il, 10 il sonraki özü üçün nələr edə bilər texniki olaraq? Birinci növbədə əgər bu yoldaşımız, gənc yoldaşımız Binəqədidən hər gün Əhmədliyə işə gedir, daha sonra da Əhmədlidən axşam Binəqədiyə gedirsə, təxmini 2 saatı yolda keçirmiş olur. Bu yolda keçirdiyi 2 saatdan cəmi 1 saatını kitab oxumağa ayırsa, onsuz da yolda zaman keçir. Bu ayda 2 ildə 24 kitab deməkdir. 24 kitab ildə o deməkdir ki, bizim kitab oxuyan gəncimizin yolda müxtəlif peşəkar mövzularda biliyi artacaq, söz ehtiyatı güclənəcək, öz fikirlərini sistemli, məntiqli, yadda qalacaq müəyyən alqoritm üzrə başa salmağa çalışacaq. Geri qalan bir saat isə yolda 30 dəqiqə ərzində TEDx və ya bənzəri inkişaf etdirici videoları dinləyə bilər və son 30 dəqiqə ərzində də İngiliscə audio dəstəri YouTube-dan endirib dinləyə bilər yolda. Hə, bəli, mən qəbul edirəm ki, ictimai nəqliyyatda hər zaman insan rahat oturub, əsasən də gənclər yaşlılara, hamilələrə, xanımlara yer verdiklərinə görə hər zaman oturma şansı olmur. Doğrudur, bunun çox sadə bir həlli yolu var, audio kitablar var və qulaqçıqla yolda bir insan bir saat, saat yarım ərzində audio kitablar dinləyib, eyni bilikləri, eyni fayda ilə, eyni nəticə ilə əldə etmiş ola bilər. Bizim gəncimiz axşam evə gəlir, saat 8-də işdən çıxır. Bəli, yorğundur, bəli, istirahat etmək onun haqqıdır. Amma burada onun qarşısında bir seçim var. O gəncimiz istirahat da edə bilər, amma öz inkişafına əlavə bir saat daha ayıra bilər. Çox yox, cəmi bir saat. Yarım saat ərzində bizim gəncimiz iki peşəkar mövzularda məqalə oxusa, ayda 60, bir il ərzində 720 məqalə oxumuş olacaq. Yəni, bu o deməkdir ki, bu gənc hər gün yatmadan öncə cəmi 2 məqalə oxusa, bir il ərzində 720 müəllifin 720 mövzuda 720 fərqli fikir, düşüncə və analiz və təhlillərini oxumuş və bilmiş olacaq. Vizyonun genişləndirilməsi və insanın yenə də eyni kitab oxumaq kimi söz ehtiyatı, düşüncə tərzinin dərinləşməsi üçün bundan daha da gözəl alət, ucuz və ya pulsuz tamamilə bir alət ola bilməz. Bir məqamı daha qeyd etmək istəyirəm ki, yorğunluq bir vərdişdir. Yeni işə başlayan və işləməmiş bir gənc üçün necə ki 12 saat ilk bir həftə 10 gün ərzində işləmək çox çətindirsə, inkişaf naminə hər gün bir saat daha çox oxumaq, bir saat zaman ayırıb oxumaq, yolda 2 saat oxumaq və ya oxumamaq, audio kitab dinləmək də, dinləməmək də bu bir seçim məsələsi və vərdişdir. Çətindirmi? Bəli, çox çətindir. Amma mən bu videoyu dinləyən bütün gənclərimizə tam məsuliyyətlə demək istəyirəm ki, istər mən bir iş adamı olaraq, idarəçi olaraq, istər mənim tanıdığım bütün iş adamları və idarəçiləri müxtəlif yaş mərhələlərində sizin gənclərin bugün iş tapmaqla əlaqədar qarşılaşdığınız sıxıntılara bənzər sıxıntıları öz miqyaslarında, öz peşəkar həyatlarında görürlər, onlarla qarşılaşırlar. Hamımız bəzi hallarda tamamilə qapalı dairə olan, çıxış yolu qətiyyən görünməyən vəziyyətlərin içərisində oluruq. Bunun çıxış yolu görünməmiş kimi olsa da, əslində çıxış yolu var, o bizim daxilimizdə, özümüzdə, bizim seçimlərimizə bağlıdır. Bu həyatı yaşayan gəncimiz üçün bir il keçir, bir il sonra onun söz ehtiyatı, peşəkar bilikləri, savadı, xarici dili güclənmiş olur və onun artıq iş tapma ehtimalı yüksəlmiş olur daha fərqli atmosferdə, daha fərqli şirkətlərdə, fərqli ab-hava içərisində. Hə, onu hər şirkət işə götürəcəkmi? Qətiyyən yox. Hər şirkətin hər zaman bilikli, savadlı insanları götürmək üçün bir vakansiyası olmaya bilər. Amma
ehtimalları artırmış olur ve öz hayatında sıçrayış üçün çok ciddi bir ilərzində gəncimiz tramplin hazırlaya bilər. Mənim bütün bu demək istədiklərimin yaş məhdudiyyəti olmadan bütün insanlara vermək istədiyim tək bir mesaj var bu videoda ki, biz həyatımızda bəzən problemlərlə üz-üzə qalırıq, uçurumun kənarına gəlirik və irəliyə yol yoxmuş kimi bizə gəlir. Əslində, bu qapalı dairədən, bu uçurumun kənarından geri dönüş hər zaman var. Onun həlli bizim daxildə, içimizdə, bizim qurbanlar verib verməyə, verməməyə hazır olmağımızda və bizim seçimlərimizdən ibarətdir ki, mən özüm Fəxri Ağayev olaraq və bu videoyu izləyən hər bir insan hər gün özü, şəxsən özü qərar verir ki, İdman etsin mi, etməsin mi? Bizim hər birimiz mən daxil olmaqla özümüz qərar veririk ki, hər gün bir saat kitab oxuyum mu, yoxsa televiziyada seriallara baxım. Mən özüm qərar verirəm ki, hər gün 3-5-10 məqalə oxuyum mu, yoxsa oxumuyum. Instagramda, TikTokda boş yerə vaxt keçirdim. Amma bir həqiqət var ki, biz hər birimiz mən daxil olmaqla bütün etdiyimiz seçimlərin, aldığımız qərarların və attığımız addımların hesabatını bir gün ödəyəcəyik. Ya da mükafatını alacaq. Hər kəsə peşəkar həyatında əsasən də gənclərimizə güclü, bilikli, savadlı və əzmkar olmağı arzu edirəm. Təşəkkürlər.